Çanakkale zəfərinin 100-cü il dönümü ilə əlaqədar Qobustanda yerləşən Türk şəhidlik kompleksi ziyarət olunub. Tədbir iştirakçıları yaşasın Türkiyə, Azərbaycan dostluğu əbədidir, Dağlıq Qarabağ bizimdir, yalançı erməni soyqırımı şüarları ilə 1 kilometr yolu piyada qət edərək kompleksə gəliblər. Yürüş cəngi sədalar altında baş tutub. ...1918-ci ildə şəhid olmuş 1130 əsgərin xatirəsinə ucaldılmış şəhidlik abidəsi ziyarət olunub, abidə önünə tərgüllər düzülüb. Qeyd olunub ki, Çanakkale zəfəri iki doğulların və fədakar Türk xalqının əzimli mübarizəsi nəticəsində qazanılmış bir qələbədir. Hər bir Türk vətəndaşı bu qələbiyə sevinir və qələbənin 100 illiyini böyük təntəni ilə qeyd edir. Tədbirin keçirilməsi bütün Qobustanlıları, bütün Azərbaycan xalqını sevindirir və insan... gördüyünü gərək danışsın. Buradakı o insanların xüsusi olaraq burada səsləndirdiyi ki, məsələlər var ki, onlar bir daha bizə əmin eləyir ki, Türkiyə-Azərbaycan dostluğu daimidir, əbədidir və bizim o düşmən tərəfindən itirilmiş torpaqlarımızın alınması üçün həmişə də əbədi olacaq. Bugün Çanakkale'da Türk sevdalıları, Çanakkale qələbəsinin haqq qələbəsi olduğunu bilənlərin bayramıdır. Bugün İrəvanda Türk düşmanlarının matəmidir. 1990-cı il 25 aprel Qobustan rayonunun yaranma günü kimdə qeyd olunur. Rayon sakinləri Qobustanın 25 illik yubileyini böyük sevinclə qeyd ediblər. Rəqslər edilib, mahnılar oxunub. Pərvanə Mustafayeva, Rəşad Aydın, Qobustan.